7 ildir Rusya'da yaşayan Vahid Qədim keçən ilin sonunda azadlığa çıxan fədai Laçınla görüşüb. Milli AZ xəbər verir ki, məşhurlar Rusiyada bir toyda qarşılaşıblar. Xatırladaq ki, 2015-ci ildə Bakı Şəhər Baş Polis İdarəsi tərəfindən axtarışa verildiyi qeyd edilən və uzun müddətdir Rusiyada yaşayan tanınmış meyxanaçı Vahid Qədimlə bağlı Daxili İşlər Nazirliyi ötən il reaksiya vermişdi. Nazirliyin mətbuat xidmətinin rəis müavini Orxan Mansurzadə Vahid Səfərovun Bakı Şəhər Baş Polis İdarəsi tərəfindən axtarışa verilməsi barədə yayılan xəbərlərin həqiqəti əks etdirmədiyini bildirmişdi. Yayılan məlumatlarla bağlı qeyd etmək istəyirik ki, Vahid Səfərov paytaxt polisi tərəfindən deyil, Nizami rayon icra və probasiya şöbəsindən daxil olan qərar əsasında mülki hüququ öhdəliklərin icrasından yayınan şəxs kimi Xətai rayon polis idarəsi tərəfindən axtarışa verilib. Ölkəyə qayıdacağı təqdirdə saxlanılaraq adı çəkilən şöbəyə təhvil veriləcək. Fədai Laçın isə 2017-ci il oktyabrın 30-da həbs olunub. 2019-cu ilin 29 oktyabrında azadlığa çıxıb. İfaçı Qoca ləqəbli kriminal aləmi üzvü Etibar Məmmədov və Əli Ağaminin dustaqları aparıldığı xüsusi təyinatlı vaqondan qaçmasında kömək etdiyi üçün həbs olunmuşdu.